Ağşəhər layihəsi olan Baku City Residence-də bir otaqdan iki otağa düzəlmə mənzilin mətbəx hissəsindəyik. Mətbəx mebeli ilə təmin olunub, elektronik cihazların hər biri mövcuddur. Mərkəzində adası quraşdırılıb. Və keçid edək mənzilin qonaq otağını sizə təqdim edim. Qonaq otağı əşyaları ilə təmin olunub, yumşaq mebel dəstindən istifadə olunub. Eyvana çıxışı var. Eyvanından baxışı həyət istiqamətinədir. Mənzilin yataq otağını sizə təqdim edim. Yataq otağı əşyaları ilə təmin olunub, dərin qardırobu, yumşaq mebel dəstindən istifadə olunub. Mənzilin giriş hol hissəsində həm mətbəxi, həm hol hissəsi kermoqranit isti döşəmədir. Giriş qapısının sağ hissəsində 4 qapılı dərin qardırobu, güzgülü açarlığı və ümumi olan hamam otağı. Hamam aksesuarlarının hər biri ilə təmin olunubdur. Sahəsi 65 kvadrat. Yerləşmə yeri Ağşəhər, Baku City Residence-də. Qiyməti 364 min manatdır. Ətraflı məlumatı şərh bölməsində qeyd edəcəm. Təşəkkürlər.